Müstəqil Azərbaycan bugün öz inkişafının intibah və tərəqqi dövrünü yaşayır. Ümumili lider Heydər Əliyevin möhkəm təməllərə söykənən inkişaf strategiyasını inamla davam etdirən Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmiz bütün sahələrdə yeni-yeni nailiyyətlərə imza atır. Uğurların əhatə dairəsini genişləndirir. Cənubi Qafqazın lider dövlətinə çevrilən Azərbaycan böyük bir regionun inkişafında əsas təkan verici qüvvə qismində çıxış edir. Dünya səviyyəsində əhəmiyyətini artırır. Azərbaycanın müasir nailiyyətləri ölkəmizin mühüm sənaye mərkəzi olan Sumqayıtın sosial-iqtisadi həyatına da yüksək təsir və keyfiyyət gətirib, sakinlərin tələbatlarını maksimum ödəyə biləcək, rahat yaşayış şəraitinə malik sağlam və cəlbedici şəhər mühitinin yaradılması son illər ərzində Sumqayıtın davamlı inkişafının əsas məqsədinə çevrilib. Əhali üçün münasib yaşayış şəraitinin formalaşması, şəhərdə məşğulluq imkanları, geniş və sərfəli sosial xidmət spektri, əlverişli sahibkarlıq mühiti, ekoloji standartlara riayət kimi bir sıra kompleks məsələlərin həllini nəzərdə tutur. Bir sözlə, Sumqayıtda yaşamaq və işləmək perspektivini insan üçün cəlb edici etmək, şəhərin sənaye potensialının gücləndirilməsindən tutmuş, keyfiyyət kommunal xidmətlərin təşkilinə kimi müxtəlif sahələrin inkişafını zərur edir. Şəhərdə iri layihələr həyata keçirilir. Bunlardan biri də Mehdi Hüseynzadə adına Sumqayıt şəhər stadionudur. Şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov stadionda aparılan işlərlə tanış olub. Məlumat verilib ki, ölkəmizin 4-cü ən böyük stadionunun yenidən qurulması üzrə işlər dövlət başçısının sərəncamı əsasında aparılır. Sumqayıt stadionu Nəsim adlı Mədəniyyət və İstirahət Parkının ən gözəl köşəsində yerləşir. Onun tribunalarından Xəzər sahillərinə çox gözəl mənzərə açılır. Stadionda yenidən qurma işləri sentyabr ayına dək başa çatacaq. Sumqayıt şəhər stadionunun tikintisi hal-hazırda gördüyünüz kimi son tamamlama stadiyasındadır. Sumqayıt futbol stadionunun oyun meydançasının ot örtüyünün yeraltı kommunikasiya drenaj sisteminin tikintisi işləri gedir. Sumqayıt şəhər stadionunun hal-hazırda demək olar ki, xarici alkapon 6 və alkapon üzlüklü fasad hissəsinin quraşdırılması, rəngləmə, bəzəkləmə işləri, tribuna oturacaqlarının hal-hazırda oturacaq altı hamarlama işləri icra olunur. Stadionda işlər demək olar ki, tam gücü ilə icra olunur. Tikintinin icrası tərtib olunmuş tikinti qrafikinə uyğun aparılır. Sumqayıt şəhər stadionunun demək olar ki, sahə daxili və sahə xarici su kanalizasiya, drenaj və istilik xətlərinin icrası tərəmimizdən həyata keçirilmişdir. Su ambarları, istilikxana və nasos stansiyası tikilib, son tamamlama işlərində mexaniki quraşdırma işləri aparılır. Sumqayıt şəhər stadionunun ot örtüyü təbii ot örtüyüdür. Bu cəlb olunmuş Türkiyə şirkətinin iştirakı ilə aparılır. Avqust ayının axırına, sentyabr ayının ortalarına hesab edirik ki, Sumqayıt şəhər stadionu tikilib tam futbol sevərlərinin istifadəsinə veriləcəkdir. Qeyd olunub ki, stadionun tikintisi üçün ən müasir və keyfiyyətli materiallardan istifadə olunur. Şəhərin əsas futbol arenası beynəlxalq standartlara uyğun inşa edilir. Bu da stadionda ölkə və beynəlxalq əhəmiyyətli oyunların keçirilməsinə imkan yaradacaq. Yeni stadion 60 il əvvəl istifadəyə verilmiş, Mehdi Hüseynzadə adına şəhər stadionunun yerində tikilir. Stadionun azarkeş tutumu 16 min nəfəri nəzərdə tutulub. Köhnə stadionda meydanın kənarında olan qaçış zolağı ləğv edilib. Bildirilmiş
edirik ki, son illər ərzində Sumqayıtda aparılan geniş miqyaslı abadlıq, quruculuq işleri şəhərin görkəmini əsaslı dəyişib, onu müasirləşdirib. İnşa olunan yeni yüksək mərtəbəli yaşayış binaları, yenidən qurulan yol şəbəkəsi, salınan park və yaşıllıqlar, tikilən fəvvarələr şəhərin simasının daha da gözəlləşməsi ilə nəticələnib. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.